Aprel şəhidlərinin xatirəsinə həsr olunan idman tədbirləri davam edir. Belə yarışlardan biri də Abşeron Olimpiya kompleksində keçirilib. Söhbət Sindo Ryo və Pençak silatı üzrə Bakı çempionatından gedir. Yarışda paytaxta fəaliyyət göstərən klubların 200-dən çox idmançı bacarığını göstərib. Yeniyetmə və gənclərə vətənpərvərlik hisslərini aşılamaq məqsədi daşıyan çempionat həmçinin bacarıqlı idmançıların üzə çıxarılması baxımından da əhəmiyyət kəsb edir. Əsas məqsədimiz buradan ən güclü idmançılarını seçib Azərbaycan çempionatında hazırlıq və oradan da qarşıdan gələn Dünya Avropa çempionatlarında idmançılarımızın güclü idmançılarına təmsil olunmaq. Qeyd edək ki, Sindo Ryo və Pençak silatı üzrə seçmə komandamızı ölkə çempionatı və bir sıra beynəlxalq yarışlar gözləyir.